Salam, əziz millətim, gözəl xalqım. Mən sizlərə 2 ildir ki, Azərbaycanda davam edən, 4-cü ilə də keçib ki, dünyada inkişaf edən Manike Niko şirkətinin Xnera platformasını göstərəcəyəm və məntiqli insanlar başa düşür ki, bu gün bu şirkət bütün dünyada inkişaf edirsə, Azərbaycanda da inkişaf edir. Və burada giriş 1 dollardır. Mən sizə qazanc cədvəlini də göstərim və bunu səhifəmdə də paylaşmışam, həmin o qazanc cədvəlini. Baxın, bu qazanc cədvəlinə hər kəs baxa bilər. Giriş 1 dollarla başlayır. Giriş 1 dollarla. Baxın. Baxın, 1 dollar. 10 platforma var. Onuna da ömürdə bir dəfə ödədiyimiz, bircə dəfə ödədiyimiz, giriş etdiyimiz pulla keçid edirik. Və burada bu qazanclara hamısına yavaş-yavaş sahib ola-ola irəliləyirik ki, biz artıq 5-ci platformadayıq və düşünün ki, onun dərinlikdən də dəvət qazancı gəlir. Bu bir networkdur. Bu bir networkdur ki, dünyaya yayıla bilir. Siz bura dünyanın bütün ölkələrindən hər hansı bir ölkədə internet varsa, dəvət edə bilərsiniz. Birlikdə komanda qurub qazanc əldə edə bilərsiniz. Burada ancaq komanda işidir. Burada komanda qurmadan heç vaxt heç bir gəlir əldə edə bilmərsiniz. Amma sadəcə qeydiyyatdan keçib öz reklamınızı da bura yerləşdirə bilərsiniz ki, bu bizim kabinetimizdir, onlayn ofisimizdir və burada reklamlarım sözü var. Siz reklamlarıma toxunub gördüyünüz kimi sadəcə öz reklamlarınız üçün də buranı dəvət etmədən istifadə edə bilərsiniz ki, hər hansı bir məhsulunuzu baxın, bura yerləşdirərək siz burada onu sata və yaxud hər kəsə reklam edə bilərsiniz. Qazanclarımız anında gəlir, anında çıxarış var hər hansı bir cüzdana. Və indi isə keçək Telegram qrupumuza. Gördüyünüz kimi Telegramda 1775 nəfər tək Pride komandasıdır. Bilirsiniz də, burada şirkətlərdə də hər kəs özü üçün ad qoyur, biri uğur qoyur, biri zirvə qoyur. Burada